Mədəsində turşuluğu olan var. Turşuluğu bilirsiniz də, turşuluğun varsa deməli xərçəngə doğru gedirsən. Kimin mədəsində qıcqırma varsa, deməli onun qanazlığı var, B12 vitamini çatışmamazlığı var, qaraziyər piylənməsi başlayıb, ödü qatılaşıb, qanı qatılaşıb və eyni zamanda qastriti başlayıb, gələcəkdə xoru olacaq, sonra da xərçəng olacaq. Həmin adamların bu dediklərimin qabağını almaq üçün bunu istifadə etmək lazımdır. Səhər saat 7-də 2 dənə, axşam 7-də 2 dənə, yeməkdən yarım saat qabaq. Və bu sadalığın şikayət olan insanların həm də kalsium çatışmamazlığı var. Bunun tərkibində xərçəng içdimirsiniz, xərçəng. Kişilər pivə içəndə nə belə edirsən? Pivə içəndə raçkina içmirsən, noxudla içirsən pivəni. Pendirmi? Noxuddur, xərçəngdir, olan tərkibində qələvi mühit var, qələvi. Ona görə pivəni, turş pivəni biz noxudla içirik və hətta raçki deyirlər, raçkina içirik. O turşuluğun qabağını alır. Bu da həmin xittazandır, Yaponski xərçəngin onurğasından hazırlanır, qınından, üz qabığından.